2022 yıl yanvarın 25'i. Baxın. Və ağacları dibdən necə çıxartdılar? Necə çıxartdılar? Qazıb aparırlar. Baxın. Ekologiyanı bu günə qoyarlar. Bir də qalıb orada tamaşa edir. Çəkin. Biz bələdiyyə mülkədə icarədarıyıq. Biz çay ərazisində iş aparmırıq. Şaiq Həsənov Təncivanlıların dediklərini əsassız sayır. Bir mən eləmirəm. Şaiq Həsənov eləmir və bu texnikalar kimindir? Zavud işləyir orada, ekspozitor da onundur. Bu evi geçer, evi geçer. 50 metrə evədir, evin aşağısını qazırlar. Cavab gəlib, qanunsuz fəaliyyət göstərir. Qanunsuz fəaliyyət göstərir və bu qurumlar hara baxır? Sadəcə biz qalmışıq burada. Yəni hamısı fəaliyyətini dayandırıb gedib.